Heç zaman haqqında düşünmüsünüzmü? Yəqin ki, bir çoxunuz ürəyinizdə düşündünüz ki, nə danışır bu? Zaman haqqında düşünmək nədir? Əslində mən demək istədiyim budur ki, zamanın nə olduğu haqqında heç düşünmüsünüzmü? Məsələn, zaman bir maddə deyil, enerji də deyil, dalğa da deyil, bunlardan heç birisi deyil. Bəs zaman nədir? Zaman yalnız biz müşahidə etdiyimiz zamanla hərəkət edir. Yoxsa bizim varlığımızdan asılı olmayaraq axmağa davam edir? Suallar çoxdur. Bəs cavablar varmı? Zamanın bir başlanğıcı varmı? Böyük partlayış nəzəriyyəsi kainatın təxminən 13,8 milyard il əvvəl yüksək sıxlıq və yüksək temperatur vəziyyətində başlanğıc götürdüyünü irəli sürür. Bu nəzəriyyəyə görə böyük partlayış həm zamanın, həm də məkanın başlanğıcıdır. Partlayışın əvvəlində çox kiçik və sıx bir nöqtədə toplanmış bütün maddə və enerji genişlənməyə başladı və bu genişlənmə nəticəsində kainat formalaşdı. Bu nəzəriyyənin əsasında Einsteynin ümumi nisbilik nəzəriyyəsi durur. Ümumi nisbilik nəzəriyyəsi zaman və məkanın bir-birindən ayrı deyil, bir-biri ilə bağlı olduğunu göstərir. Yəni bu nəzəriyyəyə görə böyük partlayışdan əvvəl nə zaman, nə də məkan mövcud idi. Çünki onlar bir boşluq kimi deyil, kainatın quruluşunun bir hissəsi kimi meydana gəldi. Kvant mexanikası və kosmologiya bu nöqtədə bəzi fərqli yanaşmalar təklif edir. Məsələn, bəzi nəzəriyyələrdə böyük partlayışdan əvvəl zaman anlayışının var olmasını mümkün edən fərqli kvant hadisələri ola bilərdi. Lakin bu nəzəriyyələr hələ tam sübut olunmadığı üçün böyük partlayış geniş şəkildə qəbul edilən başlanğıc nöqtəsi olaraq qəbul edilir. Yəni böyük partlayış sadəcə kainatdakı maddə və enerjinin başlanğıcı deyil, eyni zamanda zaman və məkanın da başlanğıcı kimi qəbul edilir. Zaman anlayışı həm fiziki, həm də fəlsəfi aspektlərdən geniş şəkildə izah edilə bilər. Fiziki baxımdan zaman kainatda hadisələrin müəyyən bir sıra ilə baş verməsini təmin edən bir göstəricidir. Keçmişdə Newton zamanın mütləq, yəni hər yerdə eyni sürətdə axan sabit bir anlayış olduğunu irəli sürmüşdü. Ancaq Albert Einsteynin nisbilik nəzəriyyəsi ilə bu anlayış dəyişdi. Zaman nisbi və dəyişkəndir. Hadisələrin sürətinə və kütləsinə bağlı olaraq fərqli sürətdə axa bilər. Məsələn, böyük kütlələr yaxınlıqda olan zamanın daha yavaş axmasına səbəb olur. Fəlsəfi olaraq zamanın mahiyyəti daha subyektiv bir anlayış kimi görülür. İnsanlar keçmiş, indi və gələcək arasında keçidlər edərək zamanı təcrübədən keçirirlər. Zaman həm də yaddaşımızın, xatirələrimizin, təcrübələrimizin formalaşmasına imkan yaradır. İnsanın həyatını formalaşdırmasına, öyrənməsinə və təcrübələrindən dərs almasına kömək edir. Bəzi alimlər kvant fizikasında zamanın fiziki olaraq mövcud olmadığını və yalnız insan şüurunun bir məhsulu ola biləcəyini irəli sürürlər. Kvant mexanikası baxımından zaman bəzən sadəcə hadisələr arasında əlaqəni ifadə edən bir anlayış kimi başa düşülür. Zaman mövzusunda həm elm, həm də fəlsəfə sahələrində çoxsaylı yanaşmalar mövcuddur. Bu isə zamanın hələ də tam başa düşülməyən və maraqlı tədqiqat sahəsi olmasını göstərir. Zaman hər kəs üçün eyni sürətlə hərəkət edir. Zamanın hər kəs üçün eyni sürətlə irəliləmədiyi elmi olaraq sübut olunmuşdur. Albert Einsteynin nisbilik nəzəriyyəsinə əsasən zaman nisbi bir anlayışdır və fərqli sürətlə hərəkət edən və ya fərqli kütlə təsiri altında olan şəxslər üçün fərqli sürətlə axa bilər. Bu hadisə zamanın genişlənməsi adlanır və əsasən iki faktordan asılıdır: sürət və qravitasiya qüvvəsi. Sürətə bağlı zaman genişlənməsi. Einsteynin xüsusi nisbilik nəzəriyyəsinə görə bir cisim nə qədər sürətlə hərəkət edirsə, o qədər yavaş zaman təcrübə edər. Məsələn, kosmosda yüksək sürətlə hərəkət edən astronavt üçün zaman yer üzündə qalan insana nisbətən daha yavaş keçər. Bu hadisəyə Lorentz dönüşümü deyilir və bu sürət artdıqca zamanın daha yavaş keçdiyini göstərir. Qravitasiya qüvvəsinə bağlı zaman genişlənməsi. Ümumi nisbilik nəzəriyyəsi kütləsi böyük olan cisimlərin, məsələn, planetlərin və ya qara dəliklərin yaxınlığında zamanın daha yavaş keçdiyini göstərir. Bunun səbəbi böyük kütlələrin məkan-zamanı əyməsi və zamanın bu əyilməyə uyğun şəkildə genişlənməsidir. Məsələn, yer kürəsinin səthindəki bir insan üçün zaman kosmosdakı boşluqda olan bir insana nisbətən daha yavaş keçir. Bu təsirlər elmi təcrübələrlə də sübut olunub. GPS peyçləri kimi yüksək sürətlə hərəkət edən cisimlərdəki saatlar yer səthindəki saatlarla müqayisədə fərqli bir şəkildə işləyir.
GPS sistemlərinin doğru işləməsi üçün bu nisbi zaman genişləmələri nəzərə alınır. Buna görə də zaman hər kəs üçün sabit deyil və fərqli şəraitlərdə fərqli sürətlə irəliləyir. Zamanı dayandırmaq mümkündürmü? Zamanı tamamilə dayandırmaq mövcud fiziki biliklərə əsasən mümkün deyil. Albert Einstein'in nisbili nəzəriyyəsi göstərir ki, zamanın sürəti obyektin hərəkət sürətinə və yerləşdiyi məkan, zaman sahəsinə bağlıdır. Nəzərə olaraq bir obyekt işıq sürətinə yaxın hərəkət edərsə, həmin obyekt üçün zaman çox yavaşlayır. İşıq sürətinə çatmaq isə zamanın tam dayanması anlamına gələcək. Çünki bu halda zaman həmin obyekt üçün keçməz. Lakin heç bir cisim kütləsiz olmadığı üçün işıq sürətinə çata bilməz. Bu da zamanın tam dayandırılmasının mümkünsüz olduğunu göstərir. Qara dəliklərin güclü qravitasiya sahəsi də zamanın dayanmasına yaxın təsir göstərə bilər. Qara dəliklərin hadisə üfüqünə yaxınlaşan bir cismin saatı uzaqdakı bir müşahidəçi üçün dayanmış kimi görünər. Lakin bu təsir yalnız müşahidəçiyə görə belə görünür. Obyektin özü üçün isə zaman irəliləməyə davam edir. Bəzi kvant fiziki nəzəriyyələrdə zamanın təbiəti fərqli şəkildə izah edilir və zamanın axışının mikroskopik ölçüdə fərqli formalar ala biləcəyi ehtimal edilir. Ancaq bu hələ yalnız nəzəriyyə səviyyəsindədir və tam sübut olunmayıb. Yəni hazırki elmi anlayışa əsasən zamanı tam dayandırmaq mümkün deyil. Zaman olmasaydı nə olardı? Zamanın olmadığı bir vəziyyət fiziki, fəlsəfi və insan təcrübəsi baxımından çox fərqli bir dünya təsəvvür etməyimizə səbəb olar. Fiziki cəhətdən zamanın olmaması kainatdakı hadisələrin baş verə bilməməsi anlamına gələrdi. Zaman hadisələrin ardıcıllığını və dəyişkənliyini təmin edir. Məsələn, maddələrin hərəkəti, ulduzların doğuşu və ölümü, kimyəvi reaksiyalar və ya həyatın inkişafı kimi proseslər zaman olmadan mümkün olmazdı. Zamanın axışı olmadan səbəb-nəticə əlaqəsi də ortadan qalxardı və kainatda hər şey dəyişməz və statik vəziyyətdə qalardı. Fəlsəfi baxımdan zamanın yoxluğu insan təcrübəsinin əsas elementlərindən olan xatirələr, planlar və irəliləyişlər kimi anlayışların da ortadan qalxması anlamına gəlir. İnsanlar həyatlarını keçmiş təcrübələrə əsasən qurur, gələcəyə dair planlar edir və bu proseslər vasitəsilə mənalı bir həyat yaşayırlar. Zamanın olmadığı bir dünyada bütün təcrübələr bir-biri ilə əlaqəsiz, dəyişməz və mənasız ola bilərdi. Çünki keçmiş, indi və gələcək kimi anlayışlar mövcud olmazdı. Kvant fizikasına görə zaman bəzi fundamental proseslərdə də mühüm rol oynayır. Məsələn, atom-altı hissəciklərin davranışı və kvant vəziyyətlərin dəyişməsi zamanla əlaqəlidir. Zaman olmadan bu cür dəyişikliklərin baş verməsi və enerji axınının davam etməsi çətin olardı. Ümumiyyətlə zamanın olmaması, hərəkət və dəyişikliklərin də olmaması anlamına gəlir. Bu səbəbdən zaman kainatdakı hər şeyin varlığı üçün vacib bir əsasdır. Ümumiyyətlə bu anlayış olmasaydı, biz bu gün zaman haqqında danışa bilməzdik. Çünki bizə məlum olmayan bir məsələ haqqında danışa bilmərdik axı. Zaman fəlsəfədə baş verən hadisələrin ardıcıllığının insan tərəfindən dərk edilməsidir. Bu dəyişikliklər zamanın istiqamətini əsaslandırırlar. Zamanın mövcudluğunu Platon, Aristotel, Avqust, Leibniz, Kant kimi dahi filosoflar müxtəlif şəkildə təsvir etmişlər. Yaşadığımız halda əslində yalnız bir neçə dəqiqə, hətta bir neçə saniyə davam edən yuxu görürük. Fərqli şərtlərdə insanların eyni zaman bölümünü daha uzun və ya daha qısa hiss etmələri də bunun bir nümunəsidir. Məsələn, əməliyyatdakı qardaşının çıxmasını gözləyən insan üçün 1 saat, bir neçə saat keçmiş kimi uzun gələ bilər. Ancaq eyni insan çox zövq aldığı bir iş görərkən 1 saatın necə keçdiyindən heç xəbəri olmaya bilər. Ümumi nisbili nəzəriyyəsinin elmi şəkildə ortaya qoyduğu gerçək belədir. Zamanın sürəti bir cismin sürətinə və cazibə mərkəzinə olan uzaqlığına görə dəyişir. Sürət artdıqca zaman qısalır, sıxılır, daha ağır, daha yavaş işləyərək sanki dayanma nöqtəsinə yaxınlaşır. Məsələn, bunu əkizlər paradoksu ilə açıqlamaq olar. Bu nümunəyə görə əkiz qardaşlardan biri dünyada qalıb, digəri isə işıq sürətinə yaxın sürətdə kosmosa səyahətə çıxarsa, kosmosa gedən insan geri qayıtdığında əkiz qardaşını özündən daha yaşlı görəcək. Bunun səbəbi kosmosda səyahət edən qardaş üçün zamanın daha yavaş keçməsidir. Zamanın nisbi olması, saatın yavaşlaması və ya sürətlənməsi demək deyil. Bütün maddi sistemin atom-altı səviyyəsində zərrəciklərə qədər fərqli sürətlə fəaliyyət göstərməsi mənasına gəlir. Zamanın qısaldığı mühitdə insan bədənindəki ürək döyüntüləri, hüceyrələrin bölünməsi, beynin fəaliyyəti daha ağır işləyir.
Bu halda insan zamanın yavaşlamasını heç fərq etmədən gündəlik həyatını davam etdirir. Zaman insan zehnindən asılı olmayaraq mövcud olan bir gerçəklikdirmi? Zaman haqqında düşünməyə başladığımız an ilk nəzər yetirməli olduğumuz anlayış dəyişiklik olmalıdır. Hadisələr arasında və hadisələrin özündə baş verən dəyişikliklər zamanın varlığına dair ilkin təsəvvürlərimizin əsas hissəsini təşkil edir. Fəlsəfə tarixi boyunca bu anlayış baş vermə, axış və ya hərəkət kimi terminlərlə yanaşı işlədilmişdir. Antik Yunan fəlsəfəsində Parmenid ilə başlayan ontoloji müzakirələrdən biri də zaman və dəyişiklik anlayışını anlamağa yönəlmişdir. Digər tərəfdən müasir dövrdə zaman və dəyişiklik arasındakı əlaqəyə dair müxtəlif yanaşmalar mövcuddur. Məsələn, dəyişiklik ilə zamanı birlikdə dəyərləndirən reduksionist yanaşmaya qarşı çıxan Platonizm, zamanın dəyişikliyi olmadan da mümkün olduğunu iddia edir. Hərsən müasir dövrdə Sidney Shoemaker'ın dəyişiklik olmadan zaman əsəri ilə bu mövzu yenidən müzakirəyə açılmışdır. Lakin zaman ilə dəyişiklik arasında əsaslı bir əlaqə olduğu düşüncəsi Heraklit və Aristoteldən qaynaqlanan bir ənənəyə əsaslanır. Heraklit hər şeyin daimi hərəkətdə olduğunu vurğulayarkən, bəzi şərhçilər zamanı hərəkətlə eyniləşdirməklə cəsarətli mövqe sərgiləmişdir. Aristotel isə zaman anlayışını an termini vasitəsilə sistemləşdirmişdir. O zamanın ölçüsünü iki an arasında baş verən hərəkət kimi təsəvvür etmiş və zamanı hərəkətə bağlı olaraq əvvəl və sonra anlayışı əsasında müəyyən edilən bir ölçü kimi izah etmişdir. Bu yanaşma zamanın hərəkət edən varlıqlara bağlı olduğunu və onların bir-biri ilə olan əvvəl-sonra münasibətləri vasitəsilə formalaşdığını göstərir. Bəs dəyişiklik necə baş verir? Dəyişiklik gələcəkdən indiyə, indidən keçmişə doğru baş verə bilərmi? Yaxud indidən gələcəyə doğru düşünmək mümkündürmü? Bəzi filosoflar üçün keçmiş, indi və gələcək zaman halları bir-biri ilə uyğun gəlmir. Əgər bir hadisə keçmişdə baş veribsə, artıq indi və gələcəkdə mövcud deyil. Eyni qaydada bir hadisə indidə baş verirsə, o nə keçmişdə, nə də gələcəkdə yer alır. Əgər gələcəkdə baş verəcəksə, deməli indi və keçmişdə mövcud deyil. Bu fikir induktiv olaraq məntiqli görünür. Heç bir hadisə eyni anda həm keçmişdə, həm indidə, həm də gələcəkdə var ola bilməz. Əgər bu fikir doğrudursa, o zaman zamanın mövcud olması üçün dəyişikliklər də olmalıdır fikri məntiqli görünə bilər. Zaman haqqında elmi və fəlsəfi baxımdan müxtəlif fikirlər var. Elmə görə zaman kainatın əsas ölçülərindən biridir. Fəlsəfədə isə onun həqiqi olub-olmaması, sürəti və nisbi dərk edilməsi müzakirə olunur. Bizim gündəlik həyatımızda isə zaman bəzən sürətli, bəzən isə yavaş keçirmiş kimi hiss olunur. Əslində onu saxlaya və ya idarə edə bilməsək də, necə istifadə edəcəyimiz bizim seçimimizdir. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.